Bir bağbanın həyətində yanaşı əkilmiş iki limon ağacı vardı. Bu ağaclardan biri cılız və biçimsiz, digəri şax budaqlı və qamətli idi. Böyük ağac həmişə kiçiyə lağ edir, ona yuxarıdan aşağı baxırdı. Ev sahibi də sanki balaca ağacdan ümidini kəsmişdi. Düşünürdü ki, bu gedişdə ağac tezliklə quruyub məhv olacaq. Məhz bu səbəbdən də kiçik ağacı çox sulamaz, ona qulluq etməzdi. Bir gün əsən sərt külək qarlı dağların yamacındakı bir torba çiçək toxumunu bu həyətə gətirdi. Çiçək toxumları limon ağaclarının yanına gəlib onların dibində bitmək üçün icazə istədi. Böyük ağac özündən razı halda dedi, "Bu mümkün deyil, biz susuz qalmağı xoşlamırıq. Əgər siz mənim dibimdə bitsəniz, oradakı bütün suyu özünüzə çəkib məni qurudarsınız." Əslində, böyük ağac başqa şeydən qorxurdu. Özündən gözəl olanları onun gözü götürmürdü. Düşünürdü ki, rəngarəng çiçəklər açılanda özünün sarımtıl çiçəkləri onların yanında sönük görünəcək və bağbanın gözündən düşəcək. Naəlac qalan çiçəklər üzlərini balaca limon ağacına tutdular. Kiçik ağac tərəddüd etmədən toxumların təklifini qəbul etdi. Beləcə, kiçik limon ağacının yan yörəsində cücərən toxumlar bir neçə həftə ərzində cənnət çiçəkləri kimi açıb hər tərəfə gözəllik verdi. Onların ətri bütün həyəti bürüdü. Bağban hər səhər tezdən durub çiçəkləri bol-bol sulayırdı. Onların hesabına kiçik limon ağacı da bolluca su içir və sürətlə böyüyürdü. Bir müddət keçdi. Çiçəkləri böyük məhəbbətlə qarşılayan, onlara kömək edən ağac xeyli böyüdü. Mayın sonlarında onun bolluca çiçək açmış budaqları rəngbərəng kəpənəklərin məskəninə çevrildi. Kiçilərək tənha qalan digər limon ağacı isə qonşusunun paxıllığından yavaş-yavaş quruyurdu. Biri var idi, biri yox idi. Murad məktəbdən evə qayıdırdı. Bugün o imtahandan 5 almışdı. Bunu valideynlərinə bildirmək üçün tələsirdi. O evə çatan kimi soyundu, əl-üzünü yuyub nahar etdi. Nahardan sonra atası ondan soruşdu. Murad, dərslər necə gedir? Murad sevincini gizlətməyə çalışaraq dəftərini atasına verdi. Yoxlama imtahanına 5 almışam. Ata oğlundan razı halda gülümsündü. Aferin! Murad dedi, bilirsən necə çətin idi ata. Atası soruşdu, necə oldu ki, səhv buraxmadın? Mən nəzakətin yanında otururam, bilirsən o necə savadlı yazır? Atası dedi, belə de, deməli sən bugün özünün deyil, başqasının beşini gətirmisən. Murad bu hərəkətindən utandı və atasına söz verdi ki, bir də heç vaxt yoxlamanı başqasından köçürməyəcək. Bugünkü biri var idi, biri yox idi. Bağdat xəlifəsi bir gün Bəhlulu yanına çağırıb deyir, ay qardaş, istəyirəm sənə bir vəzifə verim. Bəhlul deyir, mənə elə vəzifə ver ki, qoy işimi özgəsi görməsin. Xəlifə deyir, onda bugündən səni bazara nəzarətçi qoyuram. Hər gün gedərsən bazara, qayda qanun yaradarsan, qoymazsan bir kimsə bir başqasını aldatsın. Çəkiyə, haqqı saba nəzarət edərsən. Elə həmin gün Bəhlul gəlir bazara. Görür ki, bir uşaq qəssabdan ət istədi. Qəssab uşağı aldadıb, əti yarım kilo əksiz çəkdi. Uşaq əti alıb gedən kimi bir it qəssabın qabağından bir budu götürüb qaçdı. Bəhlul bu hadisəni görən kimi qayıdır evinə. Düz bir həftə işə çıxmır. Xəlifəyə xəbər çatdırırlar ki, bəs sənin təzə təyin elədiyin darğa bazara bir həftədir ki, ayaq basmır. Xəlifə Bəhlulu çağırıb deyir, qardaş, bəs mən sənə vəzifə verdim ki, bazarda qayda qanun yaradasan, amma sən çəkilib oturmuşsan evində, belə niyə? Bəhlul bazarda gördüyü əhvalatı xəlifəyə danışıb, axırda deyir, orada mənsiz də qayda qanun yaradan var, daha mənə ehtiyac yoxdur. Bugünkü nağılım. Biri var idi, biri yox idi. Bir bostancı var idi. Bu bostancı külfətini qarpız yemişlə saxlayırdı. Hər il qarpız yemiş xiyar əkirdi, taxıla verib dolanırdı.
bir il bostan çox yaxşı gətirdi. Bostançı arvadına dedi, bu il bostanımız çox yaxşı bəhrə gətirib. Qarpızın lap yaxşısından bir eşşək yükü tutub, şıx oğlu Şah Abbas'a aparacağım. Arvad dedi, lap yaxşı olar. Bostançı qarpızın lap yaxşısından bir xurcun yığdı, eşşəyin belinə aşırıb, toş hatoş İsfahana yola düşməkdə olsun. Şah Abbasla vəzir Allahverdi xan da dərviş libas olub yol ilə gedirdilər. Onlar kişinin qabağına çıxdılar. Şah Abbas ondan soruşdu. Ay kişi, yükün nədir? Ağa dərviş, qarpızdır. Hara aparırsan? Ağa dərviş, bu il bostanım çox yaxşı gətirib, bunu Şah Abbas aparıram. Şah Abbas dedi, rəhmətliyin oğlu, cəmaat Şah Abbasa ləl-cəvahir aparır, qızıl aparır. Sən də qarpız aparırsan. Qarpızı Şahın nəyinə lazımdır? Bostançı dedi, ağa dərviş, onların gücü lələ-cəvahirə çatır. Mənim də gücüm ancaq qarpıza çatır. Şah Abbas dedi, nahaq əziyyət çəkirsən, axı Şah onu götürməz. Ağa dərviş, canın sağ olsun, götürər götürməz eşşəyi yüklü zatlı soxaram onun gözünə çıxıb gələrəm. Allah verdi, vəzir istədi kişini vursun, Şah onun əlini tutdu. Kişidən ayrıldılar, başqa kəsə yolla geri qayıtdılar. Şah Abbas qırmızı geyinib taxta çıxdı. Əmr elədi ki, eşşəyi yüklü bir kişi gələcək, onu eşşəkli zatlı yanıma gətirərsiz. Bəli, yolları kəsdilər. Kişi gəlib çıxanda onu eşşəkli zatlı padşahın birgahına apardılar. Şah Abbas ondan soruşdu. Ay kişi, yükün nədir? Qadan alım şah, qarpızdır. Bu il bostanım çox yaxşı bəhrə gətirib. Bir yükdə sənə hədiyyə gətirmişəm. Ay kişi, dəli zad olmamısan? Sən məni kim hesab edirsən? Xalq mənə ləl cəvahir, qızıl gətirir. Sən də qovun qarpız gətirirsən. Bostançı dedi. Şah sağ olsun. Onların gücü cəvahirə, lələ, qızıla çatır. Mənim də gümanım gücüm yemiş qarpıza çatır. Qarpız mənə lazım deyil. Qaytar get, yoxsa sənin boğazından astıraram. Şah, taniyacığın tutur. Götürürsən götür, götürmürsən yolda dediyim olsun. Şah Abbas dedi. De görüm yolda ne demisən? Şah, heç nə söz idi, ağzıma gəldi dedim. Kişi, əgər yolda ne demisən düzünü desən, sənə heç zad eləməyəcəm. Əgər düzünü deməsən vayındır. Bostançı o saat başa düşdü ki, dərviş bu özüymiş. Dedi, şah sağ olsun. Yolda bir nəfər dərviş məndən sən soruşduğun sözləri soruşdu. Deyəndə ki, şah yemiş qarpızı götürməz, dedim gümanım elə buna gəlir. Götürər götürməz eşşəkli zatlı soxaram şahın gözünə qayıdaram. Padşah xəzinədarı çağırıb dedi, apar bu kişinin qarpızını boşalt, terini qızılla doldur, ver aparsın. Xəzinədar bostançını xəzinəyə apardı, yemiş qarpızı boşaltdı, teri qızla doldurub ona verdi. Padşahın bu hərəkəti Allahverdi xanın xoşuna gəlmədi. Dedi, şah, sənin bu hərəkətin heç xoşuma gəlmədi. Kəndlinin biri sənə söyür, sən də onun terini qızılla doldurub buraxırsan. Şah Abbas dedi, vəzir, o kişinin gümanı qarpıza çatır, ondan da mənə nübarlıq pay gətirir. Mən ondan cəvahir, ləl istəyəndə onun mənə ağır söz deməsi yerindədir. Vəzir dedi, mən gedib ondan o qızılı alacağım. Allah verdi vəzir, sən o ağıllı adam deyilsən. Çox ağıllı adamdır, yüngül saqqal olma, ala bilməzsən. Vəzir dedi, mən alım, sən də tamaşa elə. Yaxşı, ged al görək ala biləcəksən. Allah verdi vəzir atını mindi. Başqa yolla gedib bostançının qabağını kəsdi və dedi, kişi, sənə bir neçə sual verəcəm. Bildiyin canın qutardı. Bilmədin qızılı alacağam. Bostançı dedi, vəzir, buyur de, göydə neçə ulduz var? Bostançı dedi, eşşəyimin tükünün sayı qədər. Düz demirsən, eşşəyin tükünü də say, ulduzlar da say. Əgər düz olmasa boynumu vur. Allah verdi vəzir gördü nə eşşəyin tükünü saymaq olar, nə də göydəki ulduzu. Dedi, yaxşı, bunu bildin. İndi o bir sualıma cavab ver. Allah hardadır? O çox asandır. Ancaq eşşəyin üstündə onu deyə bilmərəm. Atdan döyüş minim deyim. Eşşəyin üstündə Allahın yerini demək bir ədəblikdir. Vəzir o saat atdan sıçrayıb yerə düşdü. Bostancı eşşəydən düşdü. Tez sıçrayıb ata minib, əyilib cəld eşşəyin üstündəki teri götürdü. Ata bir məhmiz vurub dedi, vəzir Allah verdi xan. Allah bax o dağın dağlındadır. Vəzir ha qışqırdı, bağırdı, kişi dayanmadı. Allah verdi vəzir eşşəyin yanında qaldı. Şah Abbas bu zaman bütün bu olanları seyr eləyirdi. O qədər güldü ki, az qaldı qarnı yarılsın. Bir neçə adam göndərib dedi, gedin Allahverdi xana deyin ki, utanmasın, gəlsin. Adamlar gəldilər, padşahın sözünü Allahverdi xana dedilər. Allahverdi xan kör peşman adamların yanına düşüb getdi. Şah Abbas biraz güləndən sonra dedi, ha Allahverdi xan, gördün ala bilməzsən. Mən ədalətsizlik eləmişdim, qızıl vermişdim, at verməmişdim. Atı da sən verdin, çox sağ ol. Bugünkü nağılımız da sona çatdı əziz ballarım. Kanalımıza abunə olmağı unutmayın.